geldim. Ben burada Rus ordusu hemşer Rus meramlı oldu. Yani hiçbir dünyanın ordusu başka ölçüye, başka millete hizmet etmekten ötürü yaranmıyor. Dünya tarihinde öyle bir ordu, öyle bir devlet o şey yoktu ki o başka bir millet için yaransın. Bir ordu, Rus ordusu yaranıp Rus imperyasının maraqlarını hayata geçirmekten ötürü. Ve burada da Kafkas'ta da Ermeni Kafkas'a getiren de Rus imperyasıdır. Onu buradan bizim topraklarımız işgal edip Ermeniye veren de Rus imperyasıdır. Ben bunun siz ve sadece olarak ben biraz objektif yanaşmanın taraftarıyam. O şey var da siyasette çok güzel bir deyim var ki milletlerin, devletlerin daimi dostu ve düşmanı yok. Olmur. Marağı olur. Daimi marağı olur. Yani ben 16 yaşından siyasi mübarizeye girmiş, 26 yaşında Milli Azadlık Hareketi'ne rehberlik etmiş bir insanım. Ve en azı meydandan beri götüren de o ben meydanda tutaq 26 yaşım var idi. O tecrübem yok idi. Meydandan beri 34 yıl geçirdi. Ben devletin en âli zirvesinde çalışmışam. Yani ben bu günleri dünya siyasetini analiz eleyerek dünyada baş veren bu regional meselelere dünya maştabından bakmalısan, dünya çapından bakmalısan bugün ne baş verir? Ve birinci o iddianın ben qəti şekilde kabul edemem ki güya Rus ordusu Azerbaycan'dan çıkmıştı ve tezeden Azerbaycan'a kaydı. Ben bunu bir mənalı şekilde dünen de iddia etmişim, bugün de iddia edirəm ki Rus Ermeni cinidinde Rus birimizin torpaqlarımızı bu 366. Alay Xocalı faciəsinin cinayetini törədibdi. Ermeni Rus silahlandırıp bizim üzerimize salıbdı. Rus bizim torpağımızı işgal edip Ermeniye hediye veribdi. Ermeni hiçbir dövrdə, hiçbir zamanda elə bir qüdrətə, elə bir imkana malik olmuyor ki, Türk müsəlman dünyasına, o cümlədən Azərbaycana qarşı düşmənçilik eləyə və ora qalib gələ. Ancaq bugünkü vəziyyətdə, o Qarabağ bütünlükdə qəbul edir ki, Erməninin nəzarəti altındadır. Rus da Ermənistan bazasında bütün Rus ordusu var. Qarabağ Rusun əlindəydi, Erməninin əlindəydi. Eyni şey idi. Yəni Rusun hesabına Erməninin əlindəydi. Bunu iddia etmək ki, yəni bu ədalətsiz yanaşmadır. Güya Rusya buradan çıxar. Qarabağ bütünlükdə demək Erməninin əlindəydi. Rusun əlindəydi də. Rusun əlindəydi də faktik olaraq. Əgər bu Rus bugünkü vəziyyətdə dünya siyasəti indi bunu təhlil etmək lazımdır ki, necə oldu ki, Rüfət bəy, mən sizə sual verirəm. Ve Buyurun. ben bunu analiz edeyim. Necə oldu ki Azerbaycan torpaqlarını işgal edip Azerbaycan ərazisində Ermeni dövləti yaradan Rus imperiyası ikinci Qarabağ müharibəsində neytral qaldı. O şəraiti yarattı ki biz torpaqlarımızı işğaldan azad edelim. Gəlin səmimi danışaq. Açıq da. Buyurun. Yəni Rusiya əgər 88-ci, 90-cı illərdəki kimi, yəni Rus imperiyası Sovet dövründə olduğu kimi Erməninin tərəfində olsaydı bir mənalı. Biz 44 gün içerisinde Qarabağ işğaldan azad edə bilərdik. Sual Tabii ki. verirəm. Tabii ki. Eləyəm Çok bak sattı görürsən müdaxilə elədiyi yerdə demək bizi durdurabildisə indi gəlin belə deyək də. Yəni düşmən təkrar edirəm. Biz baxaq rəqib kimi bir-birimizə. Düşmən kimi baxmayaq. Yəni bu ölkənin tutaq ki prezidenti, bu ölkənin tutaq ki ali baş komanda istəməz ki indi görsən necə göynür fəxrindən torpağı işğaldan azad eləməkdən bu hakimiyyət məsələn Heydər Əliyevin rejimindən indiyə qədər bu hakimiyyətin millətin içərisinə çıxmağında ona tarixi bəraət verməsində torpaqların işğaldan azad edilməsi oldu. Bu 44 gün oldu. Və bu ali başkomandan kimi, dövlət başçısı kimi istəməz ki Xocalıya da girsin, istəməz ki Xankəndinə də girsin. Yəni bunu istəməz. Demək hansı şərtlər bunu dayandırdı? Hansı danışıqlar gedibdi? Biz bunu anlamalıyıq. Mənim şəxsən gəldiyim qənaət bir neçə şeydə də mən analiz etmişəm. Yəni təkrar edirəm. Dövlətlər məsələn Zəngəzur yolunu müharibə başlamamışdan siz bəlkə mənim fikrimi axıra qədər qoymadınız. Buyurun, buyurun. Tamam eləyəm. Buyurun, buyurun. Müharibə başlamamışdan mənim prognozum var. Demişəm ki müharibə başlasa maksimum
və bir mənalı şəkildə ancaq torpaqlar müharibə yolu ilə işğaldan azad edilə bilər. Və özü də müharibə başlasaq maksimum 2 ay müddətində Azərbaycan ildırım sürətinə torpaqları işğaldan azad edəcək. Və Şuşanın o vaxtı gedirdi Şuşuya da girə biləcəkmi, girəməyəcəksə mən onu da dedim ki, mənim Şuşanın Füzulinin qaytarılması, Ağdamın, Kəlbəcərin, Laçının qaytarılması məndə zərrə qədər şübhəm yoxdur. Mən qələbəni o vaxt hesab eləyəcəm ki, bir mənalı şəkildə bilir. Biz Zəngəzur yolunu açacaq və Zəngəzur yolunun açılacağına və mən əminliklə bəyan elədim ki, Zəngəzur yolu açılacaq. Siz sual verə bilərsiniz ki, necə oldu ki, Nemət Bənalı, siz bunu hardan çıxartdınız? Bu proqnozu necə verdiniz? Və mən bu günlərdə mütləq səviyyədə əminəm ki, açılacaq. Çünki dünyada gedən siyasi prosesləri analiz edirəm beynəlxalq maştabda. Dünənləri tarix boyu Rusiya ilə Türkiyə vuruşdurulub, müharibəyə cəlb edilib, Çarlıq dövründə, Osmanlı dövründə. Rusiya da zəiflədibdi, Türkiyə də zəiflənib, qərb dövlətləri təşəbbüs ələ alıb. Və Zəngəzur koridoru necə olub ki, Zəngəzuru ora veriblər SSR vaxtı ermənilərə? Niyə verilib? Türk dünyası ilə Azərbaycanın Orta Asiyasının əlaqəsini kəsmək üçün. Bəs necə oldu ki, bu dövləti, bufer dövlətini yaradan və Zəngəzuru Rusiya verib Ermənistana? Ermənistan özü işğal eləməyib ki, Sovetlər müharibə olaraq almayıb ki, Sovet rəhbərliyi verib Zəngəzuru Erməniyə. Niyə? Təkrirəm, Türk dünyası ilə Türkiyənin münasibətlərini kəsməyə. Və bugün niyə bəs buna layiqdir? Çünki artıq bugün dünya, ikinci dünya müharibəsindən sonra dünya bölüşdürülmüşdür. Super güclər tərəfindən, beynəlxalq millətlər təşkilatı səviyyəsində də hər öz sərhəddini bilirdi. Uzun müddət bu davam edirdi. SSRİ dağılandan sonra da super güc kimi Amerika bir müddət təşəbbüsü aldı ələ, tək qütbülü dünya siyasəti yürütməyə çalışdı. Artıq bu da iflasa getdi. İndi dünya yenidən bölüşdürülür. Dünyanın siyasi xəritəsi, dünyada siyasi yeni bölgü gedir. Burada Rusiya ilə artıq Türkiyə düşmənçilikdən əməkdaşlığa keçirdi. Avrasiya məsələsində mənim zərrə qədər şübhəm yoxdur ki, bax bu şeylərdə də bu, haradasa bir iki gün olar mən çıxış eləmişdim. Və maraqlıdır ki, Putinin də Erdoğan'a bilmirəm təbriki göndərildi. Orada bilirsin, mən onu Putin'dən əvvəl təbriki görməmişdim ki. Mən orada proqnoz vermişəm ki, və bugün gəldiyim qənaət budur ki, bizim Qarabağdakı uğurumuzun da əsas səbəbi, Zəngəzur yolunun açılmasının da əsas səbəbi Türkiyə ilə Rusiyanın düşmənçilikdən əməkdaşlıq etməsi ilə bağlıdır. Və Avrasiya məsələsində Rusiya ilə Türkiyə razılaşıbdır. Və Ermənistan da burada qərb yönlü siyasət apardığına görə gəlin biz burada yəni reallığa baxaq. Həlledici rolu görsən ATƏT-in Minsk qrupu yarandı, Fransa oradaydı, Amerika oradaydı. Bu 28 ildə heç bir nəticə, heç bir addım atılmadı. Biz də vaxtı ilə tutaq ki, mən də şəxsən başqalarına irad tutdum ki, qərb Amerika gələcək, burada ədaləti bərpa eləyəcəkdir. Tutaq ki, Dağlıq Qarabağ məsələsinin süd yoluna 28 il bizi doladılar. Və heç bir nəticə əldə edilmədi. Ancaq burada Rusiya həlledici rolu oynadı Rusiya. Yenə həlledici rolu Rusiya oynadığına görə burada Qarabağda neytral dayandı. Ən azı bu Qarabağ, ikinci Qarabağ müharibəsində Rusiya neytral mövqeydə dayandı. Heç bir müdaxilə etmədi. Bax, görsən, müdaxilə edən günü saxlaya bildi. Demək, Rusiyanın bu qüdrəti, bu imkanı var idi ki, saxlaya bildi. Demək, o əvvəlcədən də biz başa düşməliydik ki, əvvəlcədən Rusiya bu mövqeydə dayansaydı. Bizim demirəm ki, mən eyni zamanda o iddiada deyiləm ki, Rüfət bəy, biləsən, o iddiada deyiləm ki, yəni Rusiya istəməsəydi, Rusiya imkan verməsəydi, biz döyüşün Qarabağı azad edə bilməzdik. Bu qənaətdə deyiləm. Eləyərdik, ancaq daha çox qan tökülərdi, daha çox qırğın olardı, bu illərlə uzanardı.